Salam izləyicilər, bu videoda 21 dekabr 2025-ci il tarixində dəyər nəşrlərinin keçirdiyi sınaq 3-dən fizika suallarının izahını verəcəm. Xatırladım ki, bu 8-ci sinifə aid olan suallardır. Başlıqdan da görürsünüz. Həm fən müsabiqəsinə hazırlaşanlar, həm də ümumiyyətcə təkmilləşmə imtahanına hazırlaşanlar bu videoları mütləq şəkildə izləsinlər. Xatırladım ki, kanalda keçən il və ondan əvvəlki illərin fən müsabiqələrinin izahı var. Ona görə də onları mütləq şəkildə izləyin. Əsasən imtahana hazırlaşanlar. 76. Sürət zaman tənliyi 3t üstəgəl 15 şəklində olan cismin xətti sürətlə olan düz xəttlə hərəkət edən cismin başlanğıc sürətini və təcilinin modulunu müəyyən edin. Deməli, burada sürətin tənliyi yazanda v bərabərdir. V0 üstəgəl AT-dir. Bu tənlikdə də aşağı yazsam v bərabərdir. 3t üstəgəl 15-dir. Nəyə diqqət edirik? T'nin yanında duran AT. Yəni A bərabərdir 3-dür. Yanında T olmayansa V0-dır. V0 bərabərdir 15-dir. Buna görə V0 15, A-sısa 3, cavab Y variantıdır. 77. Cismin sürət vektoru və cismə təsir edən əvəzləyici qüvvənin vektoru təsvir edilib. Bu cismin təcili hansı istiqamətdə yönələr? Newton ikinci qanuna görə A bərabərdir F əvəzləyici bölünsün M-dir və A hər zaman əvəzləyici qüvvə istiqamətində yönəlir. Əvəzləyici qüvvə hansı tərəf olarsa, təcil də həmin tərəfədir. Ona görə cavab sağ tərəfə, yəni C variantıdır. 78. Üfüqi yolda dayanmış yük maşınının ümumi çəkisi 150 kN-dur. Yükünü tamamilə boşaltdıqdan sonra onun çəkisi 3 dəfə azalarsa, maşında olan yükün kütləsini hesablayın. Deməli, çəkinin düsturunu yazanda P bərabərdir mJ'dir. Burada belə yazaq. P bərabərdir M yük üstəgəl M maşın vurulsun J. Bu bərabərdir 150-dir. Əgər 3 dəfə azalırsa, deməli M maşın vurulsun J bərabərdir 50-dir. Çünki 100-ünü itirib. 100 kilonewtonda 10 ton deməkdir. Ona görə cavab D bəndidir. Çünki 100 min Newton bu M yük vurulsun J'dir. Burada 100 mini də ona böləndə cavab qalır 10 min. 10 min kiloqram da 10 ton deməkdir. 79. 8 saniyə ərzində 4 rəqs edən ipli rəqqasın rəqs periyodunu hesablayın. Periyodun düsturunu yazanda T bərabərdir. Kiçik T bölünsün N'dir. Kiçik T'nin yerinə 8, N'in yerinə 4 cavab olur 2 saniyə. 80. K nöqtəsindən hərəkətə başlayan O tarazlıq nöqtəsində ətrafında rəqs edən yaylı rəqqasın yaya bağlamış cismin tez zaman müddətinə getdiyi yolu hesablayın. Ümumiyyətcə, yaylı rəqqasın bir periodda getdiyi yol 4 amplituda bərabərdir. Və buradan A-nı tapanda K-dan O-ya qədər olan məsafədir. Yəni A bərabərdir. 35 çıxılsın 20 cavab olur 15 santimetr. Gətirib burada yazanda 4 vurulsun 15 cavab 60 santimetr verir. Yer dəyişmə soruşsaydı 0-dır. 81. Mü R ifadəsi hansı fizik cəmiyyət təyin olunur? R burada reaksiya qüvvəsidir. Bu sürüşmə sürtünmə qüvvəsidir. F sürtünmə bərabərdir. Mü N'dir. Ona görə də cavab ya da ki mü R də götürə bilərik. Fərqi yoxdur. 82. Bir ucu divara bərkidilmiş 60 Nm olan sərtliyi 60 Nm olan rezin çubuq deformasiya olunmamış və elastik deformasiya olunmuş vəziyyəti təsvir olunmuşdur. Çubuğun sərbəst uzuna təsir edən qüvvənin modulunu hesablayın. F bərabərdir K vurulsun delta L'dir. Buradan delta L'yi tapanda 8 çıxılsın 6 bu verir 2 santimetr. Yəni 0,2 metr. Gətirib K-nın yerinə 60 vurulsun 0,2 yazsam cavab olur 1,2 Newton. A bəndi. 83. Hansı kürəcik dayanıqlı tarazlıq halındadır? Məsələn, 2 fərqsiz tarazlıqdadır. Ona görə 2-ni buradan atıram. 1 dayanıqlı tarazlıqdadır, 3 də dayanıqlı tarazlıqdadır. Cavab 1, 3-dür. Nədir dayanıqlı tarazlıq? Tarazlıqdan çıxardanda yenidən öz əvvəlki vəziyyətinə qayıdır. 84. Qüvvənin qolunun sabit qiymətində moment qüvvənin modulundan asılı qrafiki M bərabərdir F vurulsun D-dir. Yəni moment qüvvə ilə düz mütənasibdir. 85. Tarazlıqda olan çəkisizlik uclarına tətbiq olunan qüvvələr nisbətini tapın. Momentlər bərabərdir. Burada qollara baxsam F2-nin qolu D2 bərabərdir 2-dir. F1-in qolu isə 6-dır.
Və bizdən əgər f2 bölünsün f1 istəyirsə, bu bərabərdir d2 bölünsün d1-ə, yəni 2 bölünsün 6, cavab olur 3-də 1. B bəndidir. Qolu qısa olanın qüvvəsi böyükdür. Bir saniyə. Tərs mütənasib deyib, düz mütənasib kimi həll eləmişəm. Burada f2 bölünsün f1, d1 bölünsün d2-yə bərabərdir. Yəni tərs mütənasibdir. D1 bölünsün D2'dir. D1'in yerine 6, D2'nin yerine 2 yazıram. 6'nı 2'ye böləndə cavab olur 3. D variantıdır. 86. Joule böl saniyə hansı fizik əməliyyatın vahidinə uyğundur? Bu gücün düsturudur. N bərabərdir A bölünsün T'dir. O da Joule bölünsün saniyədir. 87. Cismi onun hərəkət istiqamətə təsir edən qüvvət 4 metr yolda 20 joule iş görmüşdür. Bu qüvvənin qiymətini hesablayın. A bərabərdir F vurulsun S-dir. Bu ifadədən əgər F-i tapanda F bərabərdir A bölünsün S-ə. Yəni 20 bölünsün 4 cavab 5-dir. 88. Mühərrikin gücünün sabit qiymətində avtomobilin sürətini 2 dəfə azaltdıqda mühərrikin dartı qüvvəsi necə dəyişər? Gücün düsturlarından biri də N bərabərdir FV-dir. Bu düsturdan F-i tapanda F bərabərdir N böl V. Yəni sürətdən tərs asılıdır. Sürəti 2 dəfə azaltdıqda dartı qüvvəsi 2 dəfə artar. 89. Açar sözlərdən müəyyən ardıcılıqla istifadə etməklə mətni tamamlayın. Xarici qüvvənin təsiri ilə cismin formasının dəyişməsi deformasiya adlanır. Xarici qüvvənin təsiri kəsildikdən sonra cisim əvvəlki forma ölçülərini tam bərpa edərsə, belə deformasiya elastiki deformasiya adlanır. Bərpa edə bilmədiyidi, bu isə plastik deformasiyadır. Cismin deformasiya nəticəsində yaranan, onu əvvəlki vəziyyətinə qaytaran qüvvəyə elastiklik qüvvəsi deyilir. Yenə baxın, diqqətsiz oxuduğuma görə, deməli, belə deformasiya elastiki deformasiya adlanır. Bu 1-dir, sonra 2 də buradadır. 4, 1, 3, 2. Mətn tam olaraq belədir. Xarici qüvvənin təsiri ilə cismin formasının dəyişməsinə deformasiya deyilir. Xarici qüvvənin təsiri keçdikdən sonra cism əvvəlki vəziyyəti ölçü və formasını tam bərpa edərsə, belə deformasiya elastik deformasiyadır. Bərpa edə bilməzsə plastik deformasiyadır. Bir də deformasiya zamanı yaranan, onu əvvəlki vəziyyətinə qaytarmağa çalışan qüvvəyə elastiklik qüvvəsi deyilir. 90. Rəqsin amplitudu və rəqsin periodu üçün Euler-Venn diaqramda uyğun mətləri müəyyən edin. Skalyar fiziki cəmiyyətdə bu hər ikisinə aiddir. BC-də vahidi metrdir, rəqsin amplitudu. Bir tam rəqsə sərf olunan zamandır rəqsin periodu. Rəqqasın taracıq vəziyyətindən ən çox maksimum uzaqlaşdığı məsafədir. Bu da rəqsin amplitududur. Deməli 3, 2, 4, 1 cavab C variantı. Beləcə dəyər yayınlarının 21 dekabr tarixində keçirdiyi 8 sinif aid sınavın izahını yekunlaşdırdım. Kanalda yenə də xatırladıram ki, fənn müsabiqəsinə hazırlaşanlar üçün ötən illərin fənn müsabiqələri sınaqları, həmçinin deməli imtahanın öz sualları, həmçinin bu il olan sınağın da izahı paylaşılıb. Axtarış edərək baxa bilərsiniz. Mən oynatma listini yerləşdirəcəm. Playlistdən də girib baxa bilərsiniz. Sağ olun. Hər birinizə uğurlar. Növbəti videolarda görüşənə qədər.